Hansı əməl yaxşıdır? İnsanı sevindirmək, acıları yedirtmək, darda qalanlara kömək eləmək, əldən düşmüşlərin kədərini azaltmaq və ziyan çəkənlərin səhvini düzəltmək. Məhəmməd Peyğəmbər əleyhissalam. Tarixi formasiyalar, siyasi qasırğaların qapıntısı, zillətli aşırımların təntiməsi zamanın zəngin çeşidli xalısıdır. Bu xalıda hər vaxt ümid, mərhəmət ünvanına çevrilən, humanizm çeşməsinin gözü olan qəhrəmanların rəngçaları bərq vurur. Onun şəxsiyyəti özündə mənəvi ruhi fəzilətlə, xarizmatik, qüsursuz fizioloji göstəricilərin vəhdətini etibar edir. Onun planetar yüklü fəaliyyət radiusu sosial, siyasi, ictimai-iqtisadi, mədəni, fəlsəfi mahiyyətinə görə fundamentaldır və mütəmadilik prinsipinə söykənir. Ağlın, zəkanın təkamül zirvəsi ariflidir. Ariflər dərddən, sistəmdən tez agah olarlar. Ağı qaranı gözlərdən sezərlər. Ürəkləri oxuyarlar ariflər. Və əl tutmağa, könül evinin uçuq divarını qaldırmağa, əndişələrdə, təbəddülatlarda karıxanlara simsar olmağa çalışarlar. Arif adamlar xeyirxahlığa təşna olarlar. Mehriban xanım Əliyeva ilk növbədə Azərbaycanın birinci xanımı kimi özünün mənəvi keyfiyyətləri ilə, özünün əxlaqı ilə, özünün ünsiyyət mədəniyyəti ilə, özünün milli təəssübkeşliyi ilə, özünün yaradıcı təşəbbüskar fəaliyyəti ilə Azərbaycan xalqının, xüsusilə də milli təəssübkeş ziyalılarımızın qürur və fərəh mənbəyidir. İkincisi, Mehriban xanım Əliyeva Azərbaycanın birinci vitse-prezidenti kimi bilirsiniz ki, Azərbaycanda dövlət idarəçiliyinin təkmilləşdirilməsi zərurəti ilə yaradılan vitse-prezidentlik statusu Azərbaycanın bugünkü inkişaf mərhələsində çox mühüm rol oynayır. Və Mehriban xanım Əliyeva bu statusda da Azərbaycan xalqının, Azərbaycan dövlətinin, dövlət başçısının ona göstərdiyi etimadı şərəflə, ləyaqətlə yerinə yetirir. Mən hesab eləyirəm ki, bu etimadın öhdəsindən şərəflə, ləyaqətlə gəlir. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın ölkəmizin, dövlətimizin inkişafında və bütün sahələrdə diqqəti əvəz olunmazdır. Mehriban xanım ictimai aktiv fəaliyyətə 1995-ci ildən başlamışdır və 1995-ci ildən ictimai aktiv fəaliyyətə başlayaraq Azərbaycanın bütün dünya ölkələri arasında mədəniyyətinin, tarixinin tanınmasında və inkişafında böyük rol oynamışdır. Prezident İlham Əliyevin 2004-cü il 10 mart tarixli fərmanı ilə Heydər Əliyev Fondu təsis edildi. Qarşıya qoyulan məqsəd və vəzifələr iri miqyaslı və fundamental idi. Ümummilli liderin ideyalarını yaşatmaq, elm, təhsil, mədəniyyət, incəsənət, idman və səhiyyənin inkişafına yönəlik layihələri gerçəkləşdirmək, gənc nəslin milli ruhda, bəşəri dəyərlər altında formalaşdırmasına və gender bərabərliyini təmin etmək, sivilizasiyalar arası dialoqun təşviqinə, nüfuzlu beynəlxalq qurumlarla əməkdaşlığın gücləndirilməsinə, Dağlıq Qarabağ həqiqətinin bəyan olunmasına bütün qüvvə ilə kömək göstərmək prioritet istiqamətlərdən oldu. Azərbaycan Mədəniyyəti Dostları Fonduna rəhbərlik edərkən yetərincə uğurlu layihələri reallığa çevirmiş Mehriban xanım Əliyeva Heydər Əliyev Fondunu qısa bir zamanda yüksək təfəkkürə, milli maraqlara, eyni zamanda bəşəri düşüncəyə söykənən beynəlxalq çaplı tədbirləri və insanlara qayğının yeni bir mərhələsi ilə tanıtdı. Mehriban xanım Əliyeva
Heydər Əliyevin ideyalarını yaşadır, inkişaf elətdirir. İstər Azərbaycanda, istər dünya birliyində çox yüksək səviyyədə təmsil edir. Və bu fondun prezidenti kimi Mehriban xanım Əliyeva bütövlükdə özünün fəaliyyət fəlsəfəsinin başlıca qayəsi olan humanizmi nümayiş elətdirir. Mehriban xanımın fəaliyyətinin ruhunu təşkil edən humanizm, nəciblik, xeyriyyətçilik onun ziyalı mövqeyinə böyük hörmət gətirir. Heydər Əliyev Fondu Ulu Öndərin bizə miras qoyduğu ənənələrə sadiq olaraq dövlətimizin, xalqımızın gələcək olan uşaqların, yeniyetmələrin sağlamlığı və təhsili naminə əlindən gələni əsirgəmir. Biz buna görə də Heydər Əliyev Fonduna həmişə minnətdarıq. Genetik saxlad müsbət fəzilətləri sahibinə çatdırır. Yaddaş kodu gərəkəni diktə edir. Ağac dibindən su içər, deyiblər. Mircəlalın insanlıq fəlsəfəsindən, Hüsnə xanımın izzət və zinət palitrasından, Aida İmanquliyeva Mələk Visal xanım xatırlığından, Nəsir İmanquliyev işgüzarlığından, Arif Paşev intellektindən boyaldı Mehriban xanım və Heydər Əliyev zəkası ilə Zərifə Əliyeva səmimiyyətinin, İlham Əliyev qətiyyətinin birləşdiyi ailə ocağında formalaşdı. Maliş olduğu milli mənəvi dəyərləri, əxlaqi dəyərləri, dini dəyərləri, ünsiyyət mədəniyyətini, milli təəssübkeşliyi bu ata ocağından alıb, oradan qaynaqlanır. Və möhtərəm prezidentimiz Cənab İlham Əliyevlə ailə qurandan sonra, dünya şöhrətli ictimai siyasi xadim Heydər Əliyevin ocağına gələndən sonra bu dəyərləri burada daha mükəmməl inkişaf elətdirərək bugünkü şəxsiyyət səviyyəsinə çatdırıb. 2004-cü ildən yaradılmış Heydər Əliyev Fondunun prezidenti kimi Mehriban xanımın bütün sahələrə, elmə, mədəniyyətə, tarixə, təhsilə və səhiyyənin inkişafına böyük töhfəsi olmuşdur. O təkcə birinci xanım deyil, həm də Prezident İlham Əliyevin ən yaxın silahdaşıdır. Azərbaycanın inkişafı gələcəyi ilə bağlı mübarizə aparan ən yaxın silahdaş. Azərbaycanın birinci xanımının dövlət və xalq qarşısında ən böyük xidməti 2004-cü ildə təsis etdiyi Heydər Əliyev Fondu ilə bağlıdır. Onun rəhbərlik etdiyi fond dünya şöhrətli dövlət xadimi ümumilli lider Heydər Əliyevin zəngin irsinin öyrənilməsi və onun yaratdığı milli dövlətçilik ideyalarının yeni nəsillərə çatdırılması, inkişaf etdirilməsi istiqamətində misilsiz işlər görür. Yoxsul insanlar daim onun rəhbərlik etdiyi fondun diqqət və qayğısındadır. Mehriban xanım Əliyeva eyni zamanda yeniləşən Azərbaycana yeni məktəb, təhsilə dəstək layihələri, uşaq evləri və internat məktəblərinin inkişafı proqramı, məktəbəqədər təhsil müəssisələrinin inkişafı proqramı ilə yüzlərlə orta məktəb və uşaq bağçasının binasının təməlinin qoyulmasının bərpasına nail olub. Onlar müasir texniki avadanlıqlarla, kompüterlərlə, idman qurğuları ilə təchiz edilib. Belə möhtəşəm layihələr hətta ən ucqar dağ kəndlərində, çadır şəhərciklərində, qaçqın və məcburi köçkünlər üçün salınan qəsəbələrdə də gerçəkləşdirilibdir. Təhsil hamı üçün, assosiativ məktəblər, inklüziv təhsil, davamlı inkişaf üçün Azərbaycanda təhsil islahatları, təhsilə dəstək, UNESCO, Azərbaycan gələcəyə körpü. Bunlar Mehriban Əliyevanın təşəbbüsü ilə gerçəkləşən təhsil layihələrinin cüzi bir hissəsidir. Təhsil, milli mənəvi varlığımızın işıqlı sabaha proyeksiya olunmuş nidasıdır, dəyərlərimizin təsdiqidir. Mehriban
gəncdir. Savadlı gənclik isə çox böyük çətinliklər bahasına qurulmuş bu dövlətin qarantıdır. Ölkə daxili təhsil göstəricilərinin artırılması, təhsil proqramlarının ölkəyə inteqrasiya olunması bacarıqlı, savadlı şagirdlərin yetişməsinə zəmin yaradır. Yalnız paytaxt və böyük şəhərlərdə deyil, eyni zamanda bölgələrdə, həmçinin uzqar kəndlərdə təhsil sahəsində müstəsna layihələrin həyata keçirilməsi Mehriban xanımın xüsusi diqqət mərkəzində olmuşdur. Modul məktəb layihəsinin Azərbaycana gətirilməsi və uzqar kəndlərdə belə uşaqların təhsildən kənarda qalmaq kimi ciddi bir problemin həllinə səbəb olmuşdur. Mehriban Əliyevanın gənc nəslin təhsil problemlərinin həlli ilə yanaşı, sağlam həyat tərzinin formalaşdırılması kimi olduqca önəmli layihələrin təşkilində də xüsusi diqqət göstərmişdir. Bu sahədə aparılan işlər təhsil və səhiyyənin kompleks fəaliyyətini təşkil edir. Xüsusi qayğı ehtiyacı olan uşaqlar üçün nəzərdə tutulmuş inklüziv təhsil məhz belə fəaliyyətin forması hesab edilir. Ölkənin birinci xanımının təşəbbüsü ilə əqli və zehni geriliyi olan belə uşaqların həm təhsilinin, həm müalicəsinin təşkil olunması bu sahədə görülən əsas işlərdən biridir. Bütün bu layihələr onu söyləməyə əsas verir ki, Azərbaycanın hər bir vətəndaşı dövlət üçün dəyərlidir. Müqəddəs əməllər naminə cəfa çəkmək mələk misal insanlara xasdır. Taleyin amansızlıq acısından dodaqları çatlamış, könülləri paramparça olmuş xəstə, atılmış uşaqların başına sığal çəkmək, onların qayğısına qalmaq, hətta internatdan sonraki taleyini belə düşünmək Mehriban Əliyevanın amalına, gündəlik iş qrafikinə çevrilib. İndi təkcə Bakı ətrafı kəndlərdə deyil, regionlarda da bu qəbildən olan müəssisələrdə gərəkən şərait yaradılıb. Məhdud fiziki imkanlı insanlar üçün regional informasiya mərkəzləri açılıb. Yumşaq qəlb, həlim xasiyyət, odlu ürək, insanpərvərlik, xarizmatik gözəllik, liderlik qabiliyyəti, gözəl ailə, ləyaqətli şəcərə bəxş etdiyi, mərhəmət təcəssümü olan ictimai xadim Mehriban xanım Əliyeva. Xeyirxahlıq və humanizm simvoludur lider xanımımız. Bəli, bu onun bütün fəaliyyətinin ana xəttini təşkil edir deyərdim. Onun rəhbərlik etdiyi fond, maddi durumu ağır olan minlərlə xəstənin əməliyyat və müalicə olunaraq yenidən həyata qayıtmasına yardım edir. Ümummilli liderin adını daşıyan, həmin fondun humanitar və xeyriyyə aksiyaları sayəsində Azərbaycanın və Azərbaycanlıların imici dünya ictimaiyyətinin gözü qarşısında sürətlə daha da yaxşılığa doğru dəyişir. Mən bir tibb işçisi kimi qeyd etmək istəyirəm ki, Mehriban xanımın özü də həkim olaraq, yəni ən prioritet, ən diqqət tələb edən sahələrə diqqət yetirməsi və bu sahələrin inkişafında edilən işlər əvəz olunmazdır. 2004-cü ildən Heydər Əliyev fondu yarandıqdan sonra İlk olaraq diabetli xəstələrə, diabet xəstəliyi olan uşaqlarla bağlı layihənin həyata keçirilməsi və 14 yaşına qədər diabet olan uşaqların bir dəfəlik şprislərlə insulin dərmanları və şəkər təyin etmək üçün aparatların verilməsi bugünkü günə qədər də davam etməkdədir. Və bu şəkərli diabetli xəstəsi olan uşaqların arasında bu xəstəliyin ağırlaşması və kəskinləşmə hallarının azalmasına səbəb olmuşdur. Talassemiyasız həyat naminə görülən layihədə isə böyük bir talassemiya mərkəzinin istifadəyə verilməsi, ölkəmizin hər bir yerində qanvermə aksiyalarının olması və biz bir endemik zona kimi talassemiya xəstəliyinin artdığı bir ölkə olduğumuza görə bu aktual bir mövzu bir çox uşaq dövründə bu xəstəliyin ağırlaşmasının qarşısını almış və bu xəstəliyin demək olar ki, azalmasına nail olunmuşdur. Mən qeyd etmək istəyirəm ki, Respublikamızın bir çox yerlərində tibb müəssisələrinin, reabilitasiya mərkəzlərinin açılması, tibbi texniki bazalarının təmin olunması, deməli, həkimlərin yüksək səviyyəli hazırlanması məhz Heydər Əliyev fondunun və Mehriban xanımın rəhbərliyi altında həyata keçirilmişdir. Mehriban xanım Əliyeva UNESCO-nun və İSESCO-nun xoşmərəmli səfiri. Siz bilirsiniz ki, indiyə qədər dünya təcrübəsində
elə bir şəxsiyyət olmayıb ki, bu iki çox olduqca məsuliyyətli, şərəfli vəzifəni eyni zamanda çiyninə çəksin, icra eləsin. Mehriban xanıma belə bir şərəfli missiya nəsib olub. Eyni zamanda da bu yalnız şərəf deyil, çox böyük məsuliyyətli missiyadır. Və Mehriban xanım Əliyeva bu vəzifələrin yerinə yetirilməsində də Azərbaycan dövlətini dünya birliyində yüksək səviyyədə təmsil edir. Tarixi mədəni irsin qorunub mühafizə olunması, nəsillərdən nəsillərə ötürülməsi, dünyada təbliğ olunması milli özünə dərkə, özünü təsdiqə vəsilədir. Azərbaycanın tarixi abidələrinin, milli mənəvi sərvətlərinin UNESCO-nun dünya irsi, habelə bəşəriyyətin şifahi və qeyri-maddi irsinin şah əsərləri siyahısına daxil edilməsi Mehriban Əliyevanın gərgin mədəni siyasi fəaliyyətinin nəticəsidir. Mehriban Əliyeva ölkə hüdudlarının kənarda da mədəniyyət abidələrinin bərpasına əlahiddə qayğısını göstərməklə əslində Azərbaycanlıların mədəniyyətə münasibətinin örnəyini verir. Dinlər arası və mədəniyyətlər arası diyaloqun bilavasitə formalaşdırılması, inkişaf etdirilməsi, xalqlar arasında, dövlətlər arasında dostluq münasibətlərinin möhkəmləndirilməsi Azərbaycan dövlətinin siyasətini ifadə edir. Və bugün Azərbaycan bu qəbildən olan beynəlxalq tədbirlərə ev sahibliyi eləyir. Mehriban xanım Əliyeva bu iki mötəbər təşkilatın xoşmərəmli səfiri kimi yalnız İslam dünyasının deyil, eyni zamanda xristianların bir çox tarixi abidələrini bərpa elətdirir. Onların dini, mədəni dəyərlərini yaşadır, inkişaf elətdirir. Və bunun da məntiqi nəticəsi olaraq Mehriban xanım Əliyeva bir çox beynəlxalq təşkilatların və böyük dövlətlərin ali mükafatına layiq görülür. Biz bununla fəxr eləyirik, qürur duyuruq. Çünki Mehriban xanımın şəxsiyyətində bilavasitə Azərbaycan dövləti təmsil olunur. Mehriban xanımın göstərdiyi fəaliyyət təkcə respublikamızın daxilində deyil, respublikamızın kənarlarından da kənara çıxmışdır. Belə ki, Pakistanda, Yunanistanda, İslamabadda yardıma ehtiyacı olan, dərin xəstəliyi olan deməli şəxslərə yardımın göstərilməsində də çox böyük rolları olmuşdur. 1992-ci ildə tarixi siyasi zərurətdən yaranan Yeni Azərbaycan Partiyası müasir Azərbaycan dövlətçiliyinə xüsusi töhfə verib. Ölkənin inkişaf strategiyasında partiyanın rolu önəmlidir. Mehriban Əliyeva həm də Yeni Azərbaycan Partiyası sədrinin müavini kimi dəyərli, kreativ düşüncələri ilə Respublikanın ictimai-siyasi mənzərəsinə fayda verir. Yeni Azərbaycan Partiyası Azərbaycanda avangard partiyadır. Və bu partiya yalnız Azərbaycanda deyil, bütövlükdə regionda həm həcminə görə, həm gördüyü işlərin həcminə görə kifayət qədər böyük bir partiyadır. Bugün Azərbaycanda qəbul olunan qərarlar, qəbul olunan mühüm dövlət proqramları, yürüdülən siyasət, daxili və xarici siyasət, həyata keçirilən islahatlar, hüquqi və iqtisadi islahatlar, bütün bunlar hamısı Yeni Azərbaycan Partiyasının mətbəxində hazırlanır, bişirilir. Yalnız oradan öz xeyir duasını tapandan sonra həyata vəsiqə alır. Və Mehriban xanım Əliyeva belə bir mötəbər partiyanın sədr müavinidir. Ana olmaq zərif cinsin alın yazısı şərəfli missiyasıdır. Tibbi fizioloji istisnaları nəzərə almasaq, hər xanımın qismətinə düşən taledir analıq. Mehriban ana olmaqsa, mübtəda ilə təyinin daşıdığı leksik yükün polifonik anlam zirvəsinə ucalmasıdır. Əksər türk müsəlman dövlətlərində muğam sənəti intişar tapsa da, dünyada ilk dəfə Azərbaycanda muğam ifaçılığı və tədqiqatı ilə bağlı rəsmi mərkəz yaradıldı. 2009-cu ildə 7500 kvadrat metrlik sahədə tikilmiş muğam mərkəzinin açılışı oldu. Muğam fəlsəfi kateqoriyadır. Muğam yaşından olan düşüncələr dəryasıdır. Bugünkü texnoloji tıxacda dincilik hücrəsidir. Muğam katarsistir. Muğam insanı şüşlər kədərindən qoparıb, rast həqiqətində aydınlığa çıxarır.
cahargah coşqusu ilə toxtalıq verir. Muğam elə həyatın özü deməkdir və bu həyata Mehriban xanım tərəfindən ikinci dəfə nəfəs verildi. Xoşmərəmli səfiri kimi həyata keçirdiyi tədbirlərə görə ona verilmiş mükafatlar Fransanın Şərəf Legionu ordeni. Mehriban xanım yeri gəlmişkən qeyd edeyim ki, Fransanın bizə olan münasibətini mən deyərdim ki, özünün spesifik ünsiyyət mədəniyyəti ilə, öz həssaslığı ilə, kevişliyi ilə, özünün mənəvi keyfiyyətləri ilə gətirdi, dostluq müstəvisinə çıxartdı. Və məntiqi nəticəsi olaraq Fransa rəhbərliyi Mehriban xanıma bu ölkənin ali mükafatı olan Şərəf Legionu ordeni təqdim elədi. Rusiyanın bu yaxın vaxtlarda Rusiya prezidenti Vladimir Putinin fərmanı ilə Mehriban xanıma dostluq ordeni təqdim olundu. Yəni biz kifayət qədər bilirik ki, bu nə deməkdir? Rusiyanın ən ali mükafatıdır. Və bu mükafatı bizim Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti, Yeni Azərbaycan Partiyasının sədr müavini almaq şərəfinə layiq olursa, Azərbaycan xalqı bundan məmnundur, xoşbəxtdir. Bu bizim fəxrimizdir, biz bundan qürur duyuruq. Bu bizim Azərbaycan dövlətimizin Rusiya dövləti ilə dostluq münasibətlərinin daha da dərinləşməsinə və iş münasibətlərinin inkişafına böyük təməl olmuşdur. İkinci dərəcəli müqəddəs Mələk Sima Knyaginya Olqa ordeni. Bunu hər adama vermirlər. O yalnız konkret olaraq maddi və mənəvi dəyərlərin məntiqi nəticəsi olaraq bugünkü dünyamızda münasibətlər prinsip etibarı ilə maddiləşmək qabiliyyəti ilə ölçülür. Odur ki, burada da biz Mehriban xanımın bu sahədə gördüyü işləri, bunun göstərdiyi fəaliyyəti yüksək qiymətləndiririk. İtaliyanın xidmətlərə görə Böyük Xaç Kavaleri ordeni, Polşanın xidmətlərə görə Böyük Komandor Xaç ordeni, Pakistanın Hilal-i Pakistan Ali ordeni, Şəhid Benazir Bhuttanın Qadın Mükəmməlliyi ordeni, Serbiyanın Sreten ordeni, Macaristanın Komandor Xaç ordeni, UNESCO-nun Qızıl Mozart medalı. Yəni bu siyahını uzatmaq olar. Və bütün bunlar hamısı Mehriban xanımın şəxsində Azərbaycana baş ucalığı gətirən, Azərbaycan ziyalılarına fərəh, qürur yetirən mükafatlardır. Möhtərəm prezidentimiz Cənab İlham Əliyev Mehriban xanımın fəaliyyətini 4 il öncə çox yüksək qiymətləndirdi. Mehriban xanıma Azərbaycanın ən ali mükafatı Heydər Əliyev ordeni təqdim olundu. Mən hesab edirəm ki, həqiqətən də buna layiqdir. Bir insanın bu qədər yüksək titullar qazanması, milyonlarla insanın sevgisini qazanması doğrudan da bir iftixardır. Bunlar Mehriban xanımın keçdiyi həyat yolu, həyata keçirdiyi əməl və fəaliyyətinə verilən əvəzsiz, qiymətsiz mükafatdır məncə. Həyatın cövhərində həqiqət dayanır. Həqiqətin məğzi metafizik dəşdədir. Dünyanın məhvərindən oynadan da həqiqətdir, duyğular ahanrıbasına çəkən də. Həqiqət həyatın məzmununa mənəvi psixoloji, sosial fəlsəfi tam qatır. Bəzi filosofların dediyinə görə həqiqət gözəlliyindən tanınır. Gözəllik,
deməli, həqiqəti yaradan da, formalaşdıran da, onu mühafizə edən də insan zəkasıdır. Zəkalar iti və işıqlı olduqca həqiqət çırağımız sönməyəcək. Azərbaycan müstəqil inkişaf yolunda uğurla addımlayır. Bir tərəfdən özünün milli müstəqil iqtisadiyyatını mövcud insan resurslarına və mövcud maddi resurslara söykənərək daha səmərəli şərtlər əsasında yenidən qurur. Bazar iqtisadiyyatı prinsiplərinə uyğun. Eyni zamanda dünya təsərrüfat sisteminə uğurla inteqrasiya olunur. Beynəlxalq əmək bölgüsündə səmərəli iştirak eləyir. Azərbaycanın sərvətləri xalqın bugünə və sabahına olan etibarlı təminatdır. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin yürütdüyü siyasətin məntiqi nəticəsi olaraq Azərbaycanın gələcəyi üçün etibarlı zəmin yaranıb. Azərbaycan az bir zaman kəsiyində elə bir 100 illik inkişaf yolu keçdi. Mehriban xanım Əliyeva Azərbaycan həqiqətlərini dünyaya çatdırılması işində yorulmaz fədaidir. Onun fəaliyyəti təkcə Azərbaycanda deyil, bütün dünyada qiymətləndirilir. Son 16 ildə Azərbaycanda və dünyada sülh və insan haqlarına nail olmaq üçün yorulmadan çalışır. UNESCO-nun xoşməramlı səfiri olduğu müddətdə humanitar və sosial layihələr hər tərəfli töhfələri ilə o həm Azərbaycanda, həm də dünyada milyonlarla insanların məhəbbətini və hörmətini qazanmışdır. Azərbaycan qadınını hər yerdə, dünyanın hər bir yerində ən yüksək səviyyədə təmsil edən bu xanımın hər zaman qürurla izləyirik. Dünyanın hər yerindən onun haqqında xoş sözlər eşidəndə iftixar hissi keçirirəm ki, bizim belə bir birinci xanımımız var. Sadəcə birinci xanım olduğu üçün deyil, həmçinin öz əməlləri ilə, gördüyü işlərlə tanınan bir lider xanımdır Mehriban Əliyeva. Bugün o, dünyanın lider xanımları arasında özəl yeri, özü, sözü olan bir xanımdır. Mən hesab eləyirəm ki, Mehriban xanım Əliyeva hələ indən belə çox güman ki, Azərbaycanın dövlət idarəçiliyində öz sözünü deyəcək. Çünki Mehriban xanım Əliyevanın idarəçilik fəlsəfəsinə baxanda biz görürük ki, biz idarə etmə elminin təsnifatı ilə yanaşsaq, istər funksiyaların idarə olunması, istərsə də situasiyaların səmərəli idarə olunmasında çox yeni bir məktəbdir. Təqdirə layiq bir məktəbdir. Və bugün qloballaşan dünyanın qloballaşma meylindən törəyən bir çox keyfiyyətlər var ki, yəni idarə etmədə bunlar mütləq nəzərə alınmalıdır. Elmin, texnikanın, xüsusilə də informasiya texnologiyalarının bugünkü inkişaf səviyyəsində bütün sahələrdə olduğu kimi idarə etmədə də xüsusi yanaşma tələb olunur. Burada insan amili yüksək qiymətləndirilir. Odur ki, çox yüksək həssaslıq və yüksək çeviklik tələb olunur. Bugün çünki Azərbaycan vətəndaşı da 10 il, 20 il əvvəlki Azərbaycan vətəndaşı deyil. Onun düşüncə tərzi, təfəkkürü, dünya görüşü, intellektual səviyyəsi, ictimai şuur səviyyəsi, ünsiyyət mədəniyyəti, milli təəssübkeşliyi, bunlar sürətlə inkişaf edir. Ona görə də idarə etmə məsələlərində bunlar hamısı nəzərə alınmalıdır və ictimai şuurun artdığı bir məqamda bunu öz, belə deyək, el dilində desək, cığırından kənara çıxmağa qoymaq olmaz. Bunu tənzimləmək lazımdır və bunu elmi üsullarla tənzimləmək lazımdır. Sivil qaydalarla. Mən hesab eləyirəm ki, Mehriban xanım Əliyeva bu sahədə öz sözünü deyəcək. Möhtərəm Prezidentimizin rəhbərliyi altında Azərbaycan öz torpaqlarının bütövlüyünü yaxın vaxtlarda təmin edəcək. Hamımız bunu bayram edəcəyik. Və Azərbaycan dünya birliyində özünün bugünkü layiqli yerini daha da mükəmməl bərkidəcək.
Mehriban xanım ixtisasca göz həkimidir. Bugün peşəsindən gen düşüb. Fəqət sözünün kəsəri, qətiyyəti sosial kataraktalarda, biganəlik qlakomalarında skalpel əvəzləyir. Mehriban Əliyeva cəmiyyətə, onun problemlərinə oftalmoloq həssaslıqla yanaşır. Cəmiyyətin hər bir fərdinə endotel qatının müqəddəsliyi qədərincə dəyər verə bilir. Və bugün Mehriban Əliyevanın nəcib əməllərinin və zəkasının nuru ümid işığı öləzmiş gözlərə işıq verir.